Şəhid analarının mərhəmətindən kim sui-istifadə edir? Şəhid anası demək Azərbaycan xalqının şərəfi, namusu, vüqarı, qüruru deməkdir. Siyasətsə mənfəət məqsədi ilə icra edilən hilə strategiyasıdır. Bəs bu xalqın şərəfi üzərindən kim hilə qurub siyasət yürüdür? Söhbət ictimai fəal Bəxtiyar Hacıyevin azad edilməsi məqsədi ilə başladılan siyasi kampaniyaya bəzi şəhid analarının qatılması ya da qatılmağa məcbur edilməsindən gedir. Bəxtiyar Hacıyev kimdir, hansı səbəbdən həbs olunub, hansı daxili və xarici qüvvələrin aləti olub? Bunlar bəllidir. Bəlli olmayan, gözlə görülməyən məsələ isə bugün övladlarını vətən yolunda qurban verən qəhrəman analarının hansı səbəbdən bu şəxsin müdafiəsinə qalxmasıdır. Məsələni daha da konkretləşdirək. Şəhid generalımız Polad Həşimovun və eyni zamanda hər birimizin anası sayılan Səmaya xanımla Bəxtiyar Hacıyevi bağlayan nədir? Bir tərəfdə vətən yolunda canından keçmiş, əskərlərin həyatını öz həyatından üstün tutmuş, şəhadəti ilə bir xalqı Qarabağ müharibəsinə qaldırmış Polad Həşimov, digər tərəfdə Azərbaycanın Saakaşvilisi olma xəyalları ilə Harvarddan Bakıya gələn, siyasi kompromat savaşlarının ortasında qalıb sağa-sola vurnuxan, 2018-ci ildə prezident aparatından vəzifə gözləyən, 2 il sonra deputat seçilmədi deyə üsyan bayrağı qaldıran eşqbaz Bəxtiyar Hacıyev. Niyə birincinin anası ikinciyə azadlıq tələb edir? Səmaya anaya Bəxtiyarı tanıdan, sevdirən hansı qüvvədir? Hazırda bütün ölkə vətəndaşları bu suallar barədə düşünməlidir. Bizim işimiz isə cavabı müəyyənləşdirmək yox, sualı doğuran problemi işıqlandırmaqdır. O problem ki, Bəxtiyar Hacıyevin varlığından daha ciddidir. Kimlərsə onun həbsini siyasi böhrana çevirmək niyyətindədir və ən təhlükəli məqamsa ondan ibarətdir ki, məhz Səmaya ana kimi mərd, həssas xanımların ana təsdüb keşliyi bu böhranı yaratmaq istəyənlər tərəfindən istifadə edilir. Şübhəsiz ki, bu işin arxasında duranlar Bəxtiyar Hacıyevin azadlığından daha böyük məqsədlərə nail olmağa çalışır. Diqqət yetirin, Azərbaycan Prezidenti İlham Əliyevin ilk dəfə səfirliyimizə qarşı yönələn terror hücumunda İran istiblişmentini günahlandırmasından, Laçın dəhlizində post qurulması ilə bağlı bəyanat verməsindən bir neçə gün sonra şəhid danaları Bəxtiyar Hacıyevin müdafiəsinə qalxır. Təsadüf əlbəttə ki yox. Siyasətdə təsadüf anlayışı yoxdur. Doğru yer, doğru zaman və doğru şəxs anlayışı var. Sanki görünməz bir əl dövlətin başını sərhədindən çıxarmasına imkan verməmək üçün ölkə daxilində xaos yaratmağa çalışır. Doğru vaxtı tapır, sosial şəbəkələrdə Bəxtiyar Hacıyevin trend olduğunu müəyyənləşdirir və qalır hədəfə düzgün atəş açmaq üçün mövzu. Mövzu isə Azərbaycanda ən həssas təbəqənin, ən nüfuzlu şəxsinin mərhəmətindən istifadə edilməlidir. Saf, tez aldana biləcək, ürəyi yara, mənəviyyatı zəngin biri, Səmaya ana kimi. Hədəf isə bəllidir, nişangah Bakıya tuşlanıb. Bakı isə paytaxtdır, dövlətin görünən üzü, simvolu sayılır. Dövlət isə hər birimizindir, şəhidin də, anasının da, sevməsə belə, Bəxtiyarın da. Ona görə də belə həssas və ağır dövrlərdə dövlətə qarşı yönələn silaha çevrilməmək üçün kimliyindən asılı olmayaraq hər kəs ayıq-sayıq olmalı, dövlətin ətrafında sıx birləşməlidir. Çünki vətəndaşları güclü olmayan dövlət böyük ola bilməz.